İkinci Aleksandr onda, başında onu göstərişində, bu Abşeron yok ama bu Azərbaycanda tanesi taşıyırlar. Mən şəhərlik deyəndə, orada Şirvanşahlarda, aşırı iki hafta sonra da zaman vaxtında, o göndərdən inspektir ki, mən buraya Türkiyə hazırı, hamısı, neyse də baxırdı, ya böyle müfettir ki. Orada deyib görmüşük biz, orada saxlanır, altınmış deyəmsə, həm də orada demək, haradasa 40-cı otağı var, şəhər bölməsi, Vastot inspektir, orada saxlanılır. Bunun məsələsi ilk illər Mehriban xanım buraya gələndə mən də Məşət xanımın Sarı Aşır Beyinin kitabı var da biz də həqiqətən araşdırmaların ruhu şad olsun. Neysə, indilər qarışdırıblar aləmi bir-birinə. Mən də özümü reklam elətdirmirəm bunun. Belə də qarışdırıblar da aləmi bir-birinə. Keçmişdəkiləri ittiham edirlər ki, o düz deyil, belədir. Bizlərdə də bir xüsusiyyət var. O Mərdəkanın kökü indi göstərirəm burada. Alban dedi, 26 Alban tayfasından biridir. Kökümüz ora gedir belə. Sonra burada gəlmələr var da, qəbilələr var. Gəliblər, məsələn, Suriyadan gələnlər var, Löylülər var, məsələn, Türkmən tərəfdən qarşı, Əfqanistandan gəliblər buraya. Hardasa 16-17-ci əsrdə belənsinə, məsələn, Ozaqbulu tayfası var, Mirzə Hübirin, məsələn, mən gülürəm ona görə ki, onun atası bərk deyicəm, bərk müqamatı bilicisiydi. Allah rəhmət eləsin, Eynər əmin. Allah min rəhmət eləsin. İndi keçmişdə. İndi baxıram, indi o kişilərdən də biz nəsə götürmüşdük. Yəni, az götürmüşdük. Allah zaman edir, gülür deyə qızım. İndi təhsil bir balıca köməkli edib. Amma ki, itirmişim çox şey. Gedir idarə edən satan bir. Vaxt, on gedir, neysə. Yəni, o yüzden. Hə, indi o deyirəm ki, demək burada, bax bu evləri buranı da götürüblər. Deyə, bax yazıb lövbədə, görürsən, 2 ildir burada Türklər gəldi işləri, TİKA təşkilat var, mədəniyyət lazımdır. Ay sağ ol kızım, ha, belə gəldilər burada 2 ayı işlədilər, aparaturalar var, daşları sayırdılar, neyin edilər. Sonra bu şovarı bir yerdə, Mərdəkanı dırnaq içində şovarı, pandemiya çıxdı, qaldı belə. İndi 5-10 gün bunlar var, gəldi, gəliblər fonddan, mən qarışmam, mənim Kürdük təmizliyi sındırmasınlar belə, gəlib gedənlərə balacaq. Dedi ki, bu yaxın günlərdə bir göy yumuşalır, azalır, neyizə bilir, çoxalır, neyizə. Belə bizim dəhşətin içində ya belə. İndi qalır, bu öyrəri buradan götürəcəklər. Asırlar buradan. Haa, bunlar bir 20, haradasa inqilabdan sonra tikilən öylər. 24, 25, 28, qalan ərazisi zəbt olunur belə. Sənə yazma gələk, mən şuanı gəlir. Bu ya asırlar, ya, indi qalır, indi gördüm, var, indi fəaldır da maşallah araşdırmasıdır da xəyal edən yoxdur ki biz yoxdur ki onun bizim məmurların terexrani deyir ki olan ki bilsən de axsaqlı adımında çox məlumatlar var demir mənə salır mı baba bilsən cavansan özüm onda da çox məlum özü baxma ya Mərdəkandır incinardır bu da incinar basıb gəlir gəlir Baxırsan, 1 metr yarımdan 5 metrə kimidir. Bu baxır hansı əzalı bizim, hansı səviyyədə saxlanmalıdan ötürü də belə. Məsələn, bir ayda gəlirsən bura, bakıyorum, 2 ilə bura görürsən də. Şəhərin. Ay, rəhmət olsun. Qışda gəlcənə, tərsin ödür. Tərsin ödür. İçəri girirsən qışda. Orada demək ki, parlasa orta mülayim, burada bayırdə 3-4 dərəcə məsələn şaxta deyil, amma içərində orta mülayim temperatur. O nə ilə əlaqədərdir? Demək bu qalalardır, kilsələrdir, məsidlərdir, orta əsrlərdən bundan istifadə barışıq məhluldan, metru barışıq. Görürsən, bunlar kəndi məsələn üçün, rakışlı da deyil, mərcanqulu da. Həm o mərcan, narın mərcanqulu deyil. Sonra onun tərkibinə əhəng vururlar, yumurta vururlar, keçirmir, gəlir, bunlardan istifadə edirlər gələrsinə. Bunlar da iki saxlamışam, bir doğruluq olmasın. O da məsələn, sizin bağında sıxır, onun bağında sıxır ne var? Bağında sıxır, məsələn, bir yerdə halim. Bu rekatda olur. Gələrsinə, baxıram, mənim səbinə qızım oxuyursam. Baxıram, baxıram, dedim ki, adam necə doğrudan yapmışma, necə oxuları var. Bizim məhəlləndən götürən daşı neydi, qalanı? Gel, orada da, hərim. Başımız bu Qarabağdan aşırsa, bir bu buraları da İndi gör, o pulları bir sənə söyləyir, ona deyim sənə bacıda. Küblər üstünə, necə lazımdır? Bizdə bir hövsələmiz satmıyız.
İran bir yerden yanda bir başa düşenler çıkıyor ki Grozny geldi bir iş hasar etti. Oradan Uspoy geldi, bir İvan Kalite geldi, yok hayat yarattı var bura. Biz de bir sen ne diyor diyor, bura afi baş yeri şey. Şimdi kalır da neyine əlavə eder, imandan pis adam yoktur. 13 gör bu milletin, 9'unu elə, birini eləmiyor, imandan pis adam yoktur. Çok hatırlıyorum. Bana burada kayalımını sev, insana yağını lepirdim. Ne oldu ben diyeceğim sana tarihini, bana bu, Valentina. Bu insan. Lepirdir ha. Bu insan nedir? Bu bakır. Buraya kendine gidip kulağına söylerim. Olağı geldi. Nasıl sertliğinle, burada bizim payı var, cavan oğlan. Niye Valentina oğlan bir tercih etmesin? Nerede satar gibi dedim ona. Bir sözde nece Kobustan, bizde de Kıvaman şerefte. Totovil deyilen şerde de lacir var. Daha Valentina ile orada. Orada kayaların üstünde resimler var. Ayağı lepireyim ben ne bileyim böyle. Nece Kobustan kimi. Ben de fayda dedim. Deyilen onun babasının lepireydi. Merdekanlığa geldi. Çıkıldı orada. Benim de. Bu bana aydınlaşmıyor söyleyeyim. Neyine elave eder? Dedi buzlaşma doğru olur. Milyon yıl bundan önce. O. Demek insanlar gelirmiş Taygır Ağında, böyle de Merzanqulu'da, Rakuşkan'ın isimde, Görgar Ağında, Rakuşka'da da böyle. Ona əlavələrdir bunlar hamısı. Vaxtıyı götürdü ya, deyir ki, dedim ki, takıntır bunlar. Neyse, sizin bağda orada sıkı götürürler. Bunlar soğulun ha, görmüşüm bana kendini. Var ağabey. Doğru Allah'ım, orada görmedi. Oranı yakışı, oranı yakışı. 2006'da başladılar. Bak çekmeyeceğim, Allah elektriğine eliyelim. 2008'de. Biz oradaydık, sonra ayrılar ki benim başka köybeye elinden ayrı bir dakika olur ki hesaba koyun neyse onun için. Buradan haradasa 48 saç yaparım. Onu ben ağzım başlayıp hopsuna verdim. Beytelize ile yarsın bura. Ben de buralar güzelenden sonra. İnşallah elbette ki. Yani soğuk olarsa gel oraya yapın. Tarihimizdir de. Onu korumak lazım. Al da işte bu. İşi başlayın. Aa işi. Bunlar hamısı tapıntı diye, bunlar çıkıyor, ben de hala köşemde dostlarım istiyor ama bir parada iş tapıntı, sizin ileride şimdiden, taş keseyle giremedim, bu ben sıfır mı tutuyorum? Yok, ben olamam diye, Abşeron Yarımadası'nın qədim və zəngin tarixlərindən nümunələr. Bu Xozenlərin bağları var axı, tikirlər də burda, burda. At çəkməyəm. Yəni burdan da yaxşı pul tutmaq olar, uyandan da yaxşı. Bayındırın vaxtında var deyə, arxada, deməli. Sovet dövründə inventar idi, yaxın durmaq olmazdı. Sonra bunlar nə edirlər? Başladılar nə edirlər? Əvvəl çıxartdılar heyətlərdən, bunun plan seçilməli, bəhruz var, belə. Mən də getdim, də sağladım, gəldim. İki, Qədir xanım qalxı idi, tutturacaq bunlar. Qəbirlər tökdülər, mən 5-6 daş getirdim, gəldim buraya, Alman daşları. Qəbirlər var idi, burada 2 metrdən yuxarı idi, 2 metrdən Almanlar böyük olub. Bunlar da bizim araçlar. Hündür boy olublar. Mərdəkana kökü oraya gedir, belə. Biz elədik oranı, demək park qaldı. O vaxt gəlin, mənim ömrüm dağımda atlamasa da atmışlar. Sonradan çatmışlar. Neysə, qabağını kestik kızın, oldu orada park, neyin eləmişik? Bu 18. yıl Mart qırğınına əlaqədar, məsələn, Mərdəkan kəndlərinin, Abşeron kəndlərindən könüllülər gedirlər də, mən Müslüman qırğında da. Burdan bizim kənddən də bir 7-8 adam gedirik. Buradan biri qeydib gəlib, zaman neysə də, beləlisinə, elədik oranı park. Beləlisinə, yolumuz kəndə gedərsə də, bura çarşı hasardan görüşür beləlisinə. Siz də baxış gün Mərdəkanlısınız, yə, bax, baxıqdansınız.